Bakıda prokurorluq əməkdaşı qəfil vəfat edib. Big Az Publika Az'a istinadən xəbər verir ki, Sabunçu rayon prokurorluğunun fəttişi vəzifəsində çalışan 1962-ci il təvəllüdlü Ramiz Qasımov şənbə günü avtomobildə olarkən qəfil ürək tutmasından vəfat edib. O, məhkəmənin qarşısında olarkən halı pisləşib və hadisə yerindəcə keçinib. Ramiz Qasımov dünən doğulduğu Cəlilabad rayonunda dəfin edilib. Qeyd edək ki, Ramiz Qasımov daha əvvəl Qaradağ rayon prokurorluğunun dəftərxana rəisi vəzifəsində çalışıb. Allah rəhmət eləsin.